zaman da onu gösterdi ki bizim rejissörler hemen o RFD Sovet vaktinde bizim tarih, Cinon tarihinde evvelinde öz onların boynuna düşen misyasını çok layıkınca hayata geçirirler. Yani zaman ne zaman idamımız bilirik, ideolojiye, komünistlerin ideolojisi, konjonktür, siyaset, bunlar hamısı elbette ki müeyyen bir münasebet talep edirdi ve bu hamısı da filmlerde talep edirdiler ki eş olsun. Bütün bunlara bakmayarak bizim rejissörler bütün bunları nezere alarak çok güman ki siz de bütün filmleri indi gözünüzün kabağını görseniz orada komünizmden, Sovet ideolojisi de, bütün o siyasi konjonktür de orada müeyyen derecede eş olmakla yanaşı. Esas filmde kabağa çekilen, kabardılan insan psikolojisidir. Yani kahramanlardır. Ve onların münasebetleri ve onları kabardarak rejissör müeyyen derecede hemen situasyada vaziyetten çıkabilip, yani filmi siyasi konjonktüre yok, müeyyen derecede böyle diye de eserin senet seviyesini kalkızmaya çalışırlar. Kimdese alınıp, kimdese alınmayıp ama o atmosfer, o filmler, hemen zamanın filmleri bugün de bakılır mesela buna göre. Çünkü orada insandır. Kinonun bədii filmlerin, senedi filmlerden farklı, çok böyle maraqlı bir funksiyası var. Senet bakımından başka. Adam öyle gelir ki, zamanın, dövrün abu havasını yaxşı senedli filmler verir de, senettir de, senet çekilir, kronika çekilir, bunlar görsənir. Ama çok böyle aksiyomda böyle paradoksdur istemiş. Bədii filmler həmin zamanı daha yaxşı, daha maraqlı ve daha obyektiv ve düzgün ifade edir. Ne ki senedli filmler. Ne için? Çünkü orada rejissorun münasibəti var, rejissorun aksentleri var, aktorların oyunu. Bunlar hamısı həmin zamana, zamaniye olan münasibətdir. Ona göre bədii filmler zamanını həmin vaxtı daha maraqlı ve daha yaxşı əks etdirir. Bu da aydın mesele tamaşıçı tarafından, xüsusən də mən dediğim kimi sənətçi, rejissor, insanın, qəhrəmanın onun psixologiyasını qabardırsa, onu irəli çəkirsə, o aydın məsələdir ki, bugün də maraqlıdır və onu ustalıqla edir. Bir var belə müəyyən dərəcədə çalışır, amma hiss olunur ki, rejissorlar bunu bilərəkdən və məqsəd yönlü edirdilər. Mən daha nə deyim sizə, bütün filmlər hamısı göz qabağındadır. Bütün Sovet vaxtının ideologiyası ilə mənfi obraza belə iddialı olan qəhrəmanlar, bir baxın, necə yaxşı baxılır, necə onları belə normal, belə maraqlı və güclü bir obrazlar kimi bugün qəbul olunur. Bu hamısı rejissorun mövqeyidir, rejissorun o istiqamətidir. Ona görə mən sizə deyim ki, bizim rejissorlar, bax belə, mən deməzdim ki, bir məktəb, amma bir ənənə yaradıblar. Və mənə gəlir ki, o ənənəni davam eləmək lazımdır. Çünki hər zamanın öz konjunkturası var. İnsanın obrazı isə, insan xarakteri isə həmin konjunkturadan biraz qıraqdadır. O obraz maraqlıdır, insan maraqlıdır, onun xarakteri maraqlıdır. Və rejissorlar aksenti oraya eləyəndə film maraqlı alınır. Və nümunə getirmek o kadar filmler var ki, hamısını demək olar ki, nümunə ki, hətta mən sizə deyim, Sovet ideologiyası baxımından belə
mənfi obraz kimi bəzən mənfi obraz kimi göstərilən deməli qəhrəmanlar hərdən o qədər şarj formasında, o qədər belə cobut belə necə deyim sizə qabarıq belə iskajon belə onu belə çox qabarıq belə səhv elə bir ki belə onu eləyər göstərəndə o artıq müsbət yəni ideologiya işləmir, onun tərsinə işləyir. Yəni elə məqamlar çoxdur bizim filmlərdə. Bunlar əlbəttə ki çox böyük tədqiqat obyektləridir. Bizdə çox güman ki bunlar da gələcəkdə də çox hamısı təhlil olunca biləcək və mənə deyək ki bizim rejissorlarımızın ən böyük gördüyü işlər insan obrazlarıdır, insandır, xarakteridir və onu da çox gözəl çatdıra biliblər. Bizdən qabaqki sənətçilər, rejissorlar yaratdığı filmlər o qədər necə deyim sizə, baxımlı və səviyyəlidir ki, yəni baxılma tamaşaçı bir gün də ona baxır. Yəni və həmişə də baxırdı. Və mənə deyər ki, biz və bizdən sonra gələnlər, cavanlar həmin filmləri baxa-baxa, yəni mən demirəm ki, bilə-bilə oturub indiki cavanlar baxmırlar. Əlbəttə ki, o ögey anaya biraz başqa cür baxırlar. Amma mən sizə deyim ki, yox, musiqisini, fragmentlərini, obrazları, ya onlar istədilər, istəmirdilər, bu mühitdə böyürlər də, yaşayırlar, onları görürlər, izləyirlər. Yəni, cavanlar necə biz almışıq o, bizdən qabaqki nəsildən o ənənəni, mənə deyər ki, bizdən sonraki cavanlar da həmin o ənənəni görə-görə, onun onları baxa-baxa, onun üstündə tərbiyə ala-ala onu davam edəcək. Mən ümid edirəm ki, davam edəcəklər. O ki, qaldı sənət baxımından, əgər müəyyən məktəb, sənət, üslub, müəyyən bir ənənə varsa, yəni boş yerin üstündə heç nə bitmir. Və mən əminəm ki, istidadlar var və olacaq. Hər bir rejissorun öz siması var da, belə deyək. Zəif, indi güclü, sənət səviyyəsində yarada bilən, konyunktur ya da ancaq peşəkarlıqla məşğul müəyyən cürbəcür səviyyələrdədir. Yəni, şəxsən mən elə deyil, mənim taleyim elə qurulmayıb ki, mən operatordum, sonra rejissorluğa keçməyim. Mən elə əvvəlcədən də rejissorluğa yəni lab məktəbi qutarandan. Yəni bu mənim məqsəd yönlü bir istiqamətim idi ki, ona gəlib çıxmaq. Rejissor nədir? Qrupa filmin müəllifidir. Bilirsiniz, çoxları ərdən deyir ki, kino kollektiv sənətdir. Kollektiv sənət olmur. Sənət olur individual. Bir fərdi, individual bir sənətçinin dünya görünüşüdür, onun deməli təvəkkürüdür. Kollektiv sənət mümkün deyil. Sadəcə olaraq bu sənət kollektivlə yaradılır. Kollektiv iştirak edir, o başqa sözdür. Ona görə nə filmdə, hansı film yaradılırsa, orada rejissorun dünya görünüşü, rejissorun ideyası, fikri, onun öz aləmi əks olunur və onu əks etdirməyə çalışır. Ona görə əgər kimsə sənət iddiası varsa, kiminsə deməli nəsə yaratmaq iddiası varsa, əsər, yəni o mütləq rejissorluq eləməlidir. Yəni mən kino kollektivin nəzərdə iştirak edən insanlar arasında nəzərdə tuturum. Ona görə yox ki, rejissor zəifdir, operator ondan güclüdür, gəlib onun yerində oynayır. Ona görə yox.
Sadece operatörün funksiyası başkadır, rejissörün funksiyası başkadır. Rejissör filmin müellifidir. Eğer sen müellif olmak istersen, yani bütün filmin müellifidir. Sen operatör kimi üst tasvirin müellifisin. Tasvire göre cevap değilsin. Bu ise ümumiyen filme cevap değil. Eğer sen iddialıysan ise elbette mutlaka sen rejissörlükle meşgul olmalısın. Bu normal haldır. Yani bizde de biz Sovyet vaktinde biraz rejissör sanatına münasebet tamam başkaydı. Çünkü ideoloji var idi. İdeolojide ona nezaret edip onu yöneltmek maksadıyla senaristi kabağa verirdiler. Yani rejissör öyle bir ki ikinci plana geçirdi. Senarist ne yazıpsa, ne yaradıpsa rejissör de onu derek böyle ekranlaştırırsın ve nece var öyle de onu hayat versin ona. Yani böyle mevki böyleydi. Bu başa düşülen değil çünkü Sovyet ideolojisinde bu öyle bir yol idi ki nezaret edilmek. Bütün respublikalarda böyle hamısı başa düşürdüler ki bütün bu ideolojiye, bütün bu sisteme bakmayarak filmin müellifi rejissördür. Ve resmi de olmasa hamı rejissura, rejissurluğa ve rejissura ele münasebet besleyirdi filmin müellifi gibi. Yani gayri resmi de olsa. Ama bizde biraz farklıydı. Bizde ele o münasebet kalırdı. Ve yavaş yavaş görürsünüz o münasebet de değişir, normaldir. Bu bakımdan rejissör elbette ki neyse demeye, neyse yaratmaya, neyse öyle bir alem yaratmaya, öyle bir üslup yaratmaya kadirdirse onu elmelidir. Yok eğer o sadece olarak bir söz var deyir, senarist yazacak, operatör çekecek, aktör oynayacak, montajör montaj oynayacak, bestekar musiki yazacak. Öyle rejissör olmaktansa olmamak yaxşıdır. Yani öyle rejissörler de var. Elbette ki hamısı ideal ve sənətçi olabilmez. Müəyyən dərəcədə bu sistem sizde çok korunurdu. Ve normal idi. Ben hesab edirim ki normaldir. Bu öyle peşedir ki orada öz fəaliyyətlə məşğul olmaq olmaz. İsteyinlə deyil. O mütləq bir şey olmalıdır. Benim fəaliyyətimlə bağlı isə biraz çok fərqlidir. Ben size belki de mən yegane bir rejissoram ki diplomu, yani rejissor diplomu ki ben Moskvanı kurtarmışam operatörlük. Bu diplomu olmaya Moskva, qabaq həmin o siz dediniz tarifikasiyada kateqoriyanı Moskvanın icazəsiz rejissorlara burada heç vaxtı verməzdilər. Deməli, süt dişinin ağrısından sonra, mən onu Moskvaya təhvil verəndən sonra, mənə o saat rejissor, kuruluşçu rejissor tarifikasiyasını verdi, komitə kinostudiyada təsdiq elədi. Yəni, mən belə deyək, çox istisna bilim. Hal idi. Yani ben resmi rejissor kimi tasdiqlənmiş, ben sənət baxımından tasdiqlənmiş statusdayım, belə deyil. Ama elbette ki o kadar rejissorlar var idi ki məcbur idilər, operatorlar var idi. Məsəl üçün Hasim Ocaqov neçə il teatr institutunda deməli axşam şöbəsində oxuyurdu 5 il. Ondan sonra ona status verdiler. Yani rejissor var idi. Elə münasibətlər var idi. Ama bu elbette ki mani ola bilməzdi. Eğer doğrudan da içində neyse rejissorluq belə arzusu və istəyi və neyse demək kino vasitəsi demək arzusu olan insanın qamarını saxlaya bilməzdi. İndi isə ona ehtiyac yoxdur. İndi götür kameranı, öyle bütün facia da oradadır ki bugün bizde peşekarlıkla həvəskarlık arasında olan bu perde, bu belə deyək, değerler
məhv olur. Ona görə də bax, biz generasyonlar gecəsi bu haqda çox fikirləşirik və çalışırıq nəsə eləyək ki, indi nə formada olacaq mən onu bilmirəm, amma burada nəsə eləmək lazımdır. Çünki hər film çəkmək qadağan deyil. Mən hesab edirəm ki, bu texnologiyanın inkişafı kino üçün çox böyük müsbət bir tendensiyadır, müsbət haldır. Çünki onun həm çəkilişini, həm onun nümayişini, həm onun kütləyə çıxmasını belə kütləvi xarakter daşıyan bir forma aldı da. Yəni, hər kəs istəyən bunu eləyə bilər. Bu yaxşıdır, bu seçimdir. İstidadlıların ortalığa çıxması üçün yaxşı bir seçimdir. Şeiri hamısı yazır da, nə olsun? Amma hamısı şair deyil ki. Yəni, kino da belə olmalıdır. Sadəcə olaraq orada müəyyən bir kriteriyalar müəyyənləşdirilməlidir ki, aləm qatışmasın bir-birinə. Olur, hərdən bizdə bilirsiniz, bir film çəkib az qala. Yəni, bu da pis deyil də. Film çəkirsə və onu harəsə yollayırsa, nə isə qazanırsa, bu da yaxşıdır. Qoy olsun, burada problem yoxdur. Amma dəyərlər qorunmalıdır. Sovet vaxtında mənə gəlir ki, ən böyük vacib belə belə desək ki, o ərəfənin belə pis ənənələrindən desək, o mövzunun təsdiqi. Yəni, hər il Azərbaycan Film Kinostudiyası gələn ilin və yaxud da 5 illiyin, 3 illiyin mövzularını təsdiq edirdi və hər rejissor öz çəkmək istədiyi, arzusunda olan mövzuları təqdim edirdi. Və həmin mövzularda studiya plan quranda hər şey nəzərə alırdı. Yəni, bizim kinematoqraf, bizim rejissorların çəkdiyi filmlər təkcə onlar hələ öz mövzu rəngərin müxtəlifliyi ilə həm də ona görə maraqlıdır. Bax, bizə fikir verin, hər xarakterli film çəkilirdi. Uşaq, müharibə, psixoloji, bütün xarakterli filmlər, tarixi. Yəni, bu kinematografın inkişafı üçün çox vacibdir. Həm də mövzunun müxtəlifliyi həmin milli kinomuzun inkişafı üçün çox, tamaşaçı üçün çox vacibdir. Mövzu çox nisbidir. Yəni, əgər rejissorun demək istədiyi bir nə isə yaratmaq istəyir, bir üslubu varsa, o ideyası varsa, o mövzudan asılı deyil. O bir, hər bir mövzunu hər bir mövzu ilə onu ifadə edə bilər. Sadəcə olaraq o o tərəfə yönəlməlidir. Və mənə gəlir ki, mövzu əlbəttə ki, maraqlıdır, həm tamaşaçı qabılı baxımdan. Mən özüm mövzuları, belə deyək də, öz ideyaya uyğun seçmirdim. Yəni, o müəyyən bir, necə deyim sizə, bir də görürsən ki, hansısa bir musiqi, hansısa bir əsər, ədəbi əsər və yaxud da ki, hansısa bir rəsm əsəri, nə isə məni, nə isə bir istiqamətləndirir və mən onun ətrafında başlayıram qurmağa və sonra da biz başlayırıq birgə işləməyə. Ki gətirib mən dediyim fikri, yəni o fikri ifadə eləmək üçün o mövzunu o istiqamətləndirmək. Yəni mövzu öz-özlüyündə hər bir mövzu ola bilər də. Sadəcə olaraq siz süjeti necə quracaqsınız və nə demək istəyirsiniz? Əsas budur. Ona görə mənim üçün mövzu indi mən birində məsəl üçün süt düşündə oğlan, uşaq deməli,
anasına o kadar, rahmete gitmiş anasına o kadar inanırdı, fanatik inanırdı ki hiç neye kabul edemirdi. Ne atasını, ne müellimesini, ne atasının kimesi. Orada bu idi de. Yani mevzu uşağın böyle de ögey anasına öyle bir ki, ögey hanıma münasibet edirdi. Mövzu götürdü ama değerine geçsem bu mövzu burada hiçbir rol oynamır. Veyahut da ki özge vaxta bir taraftan bakanda xəstə atana deməli qulluq eləyən kızı ve o da öz borcunu yerine getirir. Belə bir taraftan çok sade bakanda çok sade bir şey. Ama esas o değil. Esas tamam başka şeylerdir. Yani burada da kızın milli belediyede kabul olmuş enenelere sadık, fanatik münasibet besleyip belediyede öz hayatından, öz talihinden imtina etmektir. Atasına kulluk eylemek namına. Yani o tabiyete karşı çıkırdı. Burada da aynı mevzu başkadır ama fikir aynıdır. Mekanın melodiyasında da bir bestekarın vaktiyle demeli rahmete gelmiş yoldaşı tale ele getirip ki ne vaxtsa gördüğü bir kıza vurgun olup ve onun dalınca gitmeyip gidip aileni mecbur olup öz borcunu yerine getirerek ailesinin demeli yoldaşının demeli təqidiyle müəyyən başka istiqamete ve bu bütün hayat boyu o öz hayatını yaşamıyor faktiki olarak. Ve ona göre de o mekan aktarışındaydı. O hemşe neyse aktarırdı ve o aktarışı tapabilmirdi. Yani yine hemin mevzudur. Dahilde insan insanın azarlığıdır. Eğer insan dahilen azat değilse o onun hayatı yani o garmoniye hiç vakti yaranmayacak. Fikir, ideya hamısında eynidir ama mövzu tamam başkadır. Yani mövzu seçimi vacibdir ama o kadar da esas değil. Her bir ideya, her fikri, her bir mövzuda onu ifade etmek mümkündür. Qabaq senari getirirdiler, senari təhvil verirdiler, mövzular verirdiler, sinopsis verirdiler. Ama 80-ci ildən təxminən bu tərəfə, eğer mən səhv eləmirəmsə, artık rejissorlar öz deməli, çekmək istədikləri mövzuları, sinopsisləri, yəni onlar da verməyə başladılar. Və orada seçim elbette ki aslıydı, çalışırdı her halde stüdyan rehberliği planı kuranda biraz mevzu müxtəlifliği olsun. Yani her demeli janra hem mevzulara toxunsun ki biraz filmlerin rəngarəngliyi geniş olsun. Ve müəyyən dərəcədə bu saxlanılırdı, vardı. Mən yadımdadır ki, hər il uşaq filmi çekilirdi, hər il musiqi filmi çekilirdi, hər il tarixi film, yəni planda qoyulurdu, tarixi film çekilirdi. Fikir verin illərə, bir-bir baxın filmlərin mövzularına, görəcəksiniz ki, çox müxtəlifdir. Ve bu da yaxşıdır. Eğer ki bu ənənə, elbette ki indi o mümkün değil. Bu herkes özü müəyyənləşdirilir. Ama mənə eğer ki bu ehtiyac bunu buna olacak ve müəyyən bir mexanizm tapılıb belki hem de bu təbii olacak. Yani uşaqlara uşaq filmlerine ehtiyac var. Komediyalara ehtiyac var. Görürsünüz necə çekilir. Sonra müharibə filmleri görürsünüz, indi büyük ihtiyaç var. Tarixi filmlere ihtiyaç var. Yani bu mövzuların müxtəlifliyinə deməli her zaman da ihtiyaç olub ve bu ihtiyacdan doğan bir tələbdir. Burada qeyri-adi bir şey yoktur.